Damla nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 81, sual 9. Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Biz görürük ki, bizə 3 əməl verilmişdir. 1-ci, 2-ci və 3-cü əməlimiz. Biz 1-ci və 2-ci əməlimizdə verilən şəkillərin açılışlarına diqqət etməli, 3-cü əməlimizdə ədədləri həmin hərflərin yerinə qoyaraq sualımızı tapmalıyıq. 1-ci mötərizəmizin içərisində verilən şəkil 1-ci sətirdə mövcuddur. A-nın yerində 8, B-nin yerində 7 durur. Bizim misalımız bu formada olacaq. Mötərizə içərisində 8/2, mötərizə xaricində B üstə vur 2, yəni B 7-yə bərabərdir, 7/2 bərabərdir. 8/2 bərabərdir 4, 4 üstə gəl vurma əməlini yerinə yetiririk, 7/2 14, 4 üstə gəl 14 bərabərdir 18. Birinci mötərizə içərisində həll etdik, cavab 18 oldu. İndi ikinci mötərizəmizə baxaq. Burada verilən şəkil ikinci sətrimizdə olan şəkildir və bu sətrin açılışı A çıx B vur 3 şəklindədir. A 9-a, B 5-ə bərabərdir. 9 çıx 5 vur 3 bərabərdir. 9 çıx 5 bərabərdir 4, 4 vur 3 bərabərdir 12. İkinci mötərizəmizi də həll etdik, cavab 12 oldu. İndi isə birinci və ikinci mötərizənin cavabını toplamalıyıq. Birinci mötərizəmizdən aldığımız cavab 18, ikinci mötərizənin cavabı 12 idi. 18 üstə gəl 12 bərabərdir 30. Sual bərabərdir 30-a. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.